Əlim Əlim Azərbaycanda bu il Azərbaycan Xalq Cümhuriyyəti ili elan olunub. Bu münasibətlə hökumət tədbirlər planı hazırlayacağı bildirilir. Sizin təklifləriniz nədir? Tədbirlər planında hansı məsələlər olmalıdır? Hansı işlər görülməlidir? Azərbaycan Xalq Cümhuriyyətinin 100 illiyi böyük yubileydir. Şəksiz ki, bunu ölkə səviyyəsində geniş miqyasda qeyd etmək lazımdır və hökumət tərəfindən məsələnin gündəmə gətirilməsi və hakimiyyətin dilindən 18-ci ili Xalq Cümhuriyyəti ili kimi elan edilməsi Yeni Azərbaycan Partiyasının uğurlu PR kampaniyasıdır. Ancaq təcrübə göstərib ki, belə kampaniyalar hakimiyyət tərəfindən təşkil olanda həm də özlərinin siyasi ideoloji xəttinə uyğun tədbirlər planı hazırlanır və tədbirlərə müəlliflik edilir. Məsəl üçün, 15-ci ildə səhvəmsə Rəsulzadənin yubileyi zamanı, 130 illiyi zamanı Yeni Azərbaycan Partiyası yenə də təşəbbüs qaldırmışdı, komissiya yaradılmışdı, müvafiq sərəncam imzalanmışdı. Amma ölkə ictimaiyyətinin gözü qarşısında baş verdi ki, o sərəncamın bir çox maddələri icra edilmədi, mövzu, tematika monopoliya alındı və bir növ Azərbaycan Xalq Cümhuriyyətinin qurucusu Məmməd Əmin Rəsulzadənin cəmiyyətə layiq olduğu səviyyədə təqdim olunmaması həyata keçirildi. Və təəssüf olsun ki, həmin ildə bir sıra tədbirlər nəzərdə tutulsa da biz həmin şəxsin adı, şəxsiyyətin adı ilə bağlı bir çox eybəcərliklərin də şahid olmuş oldu. Hətta bu millət vəkili səviyyəsində ortaya çıxan xoşa gəlməz hadisələr oldu. Mən ehtiyat edirəm ki, yenə də Xalq Cümhuriyyəti məsələsinin hakimiyyət tərəfindən monopoliya götürülmə təşəbbüsü bu il həmin böyük yubileyin, böyük hadisənin kölgəyə salınması və bir növ Yeni Azərbaycan Partiyasının maraqları prizmasından istismar edilməsi baş tuta bilər. Mən iddia etmirəm ki, belə olacaq, ancaq belə olma ehtimalı da kifayət qədər yüksəkdir, dediyim nümunə buna misaldır. Nəyə görə belə şübhələr və təəssüratlar formalaşır? Çünki Yeni Azərbaycan Partiyasının ideoloji xəttinə görə Azərbaycan dövlətçilik ənənələri hətta ötən əsrin 60-cı illərin sonlarından başlayıb. Bu, səhv yanaşmadır. Azərbaycan tarixinin heçəndirilməsidir. Böyük tarixə malik olan bir millətin yaddaşının silinməsi aksiyasıdır. Azərbaycan xalqı dünyaya imperiyalar bəxş etmiş, dünya tarixinə imzalar atmış sərkərdələr və dövlət xadimləri yetişdirmiş xalqdır. Belə xalqların dünyada sayı ondan artıq deyil. Bunlardan da biri bizik. Və mənə elə gəlir ki, Yeni Azərbaycan Partiyası öz ideologi və lideri, mərhum prezident Heydər Əliyevi həmin şəxsiyyətlər sırasına qoyub, o sırada saxlayıb, Azərbaycanın gerçək siyasi tarixini təbliğ etmək xətti götürmüş olsaydı, bu daha uğurlu siyasi ideoloji xətti olardı. Ancaq təəssüf olsun ki, bir sıra Yeni Azərbaycan Partiyasının ideologları belə xətti deyil, məhz Azərbaycan dövlətçilik tarixinin intibahını 1969-cu ildən bağlayırlar. Bu yanaşma mənim fikrimcə düz deyil, hətta Heydər Əliyevin Azərbaycan xalqı qarşısında gördüyü müsbət işlərin də üzərinə kölgə salınması və gələcəkdə onun siyasi irsinə qarşı bir qıcığın potensialının formalaşması üçün bir zəmin yaradır. Mən əsr verirəm ki, Yeni Azərbaycan Partiyası köklü surətdə bu məsələdə səhv edir. Mən tamamilə fərqli hərəkət edərdim. Mən əgər Yeni Azərbaycan Partiyasının ideologlarından olmuş olsaydım, o xətt aparmış olsaydım, Şah İsmail Xətai kimi dünya nəhənginin, Nadir Şah Əfşar kimi dünya fatihinin, Ağa Məhəmməd Şah Qacar kimi dövlət xadimi sərkərdə və milli təəssübkeşin, Məmməd Əmin Rəsulzadə kimi böyük bir şəxsiyyətin yanında öz siyasi rəhbərimin durmasını daha düzgün hesab edərdim və o sıraya qoyardım onu. Ancaq təəssüf olsun ki, Yeni Azərbaycan Partiyasının ideoloji xəttinə cavabdeh olan şəxslər bir növ eqaisi edərək
Azərbaycan dövlət xadimlərindən biri olmuş mərhum prezident Heydər Əliyevi siyasi irsini mənim fikrimcə çox kiçildirlər. 100 illik yubileyə qayıtdıqda isə onu deyə bilərəm ki, heç olmasa bu günə qədər buraxılmış səhvlər aradan qaldırılmalıdır. Əgər onlar Heydər Əliyevi müasir Azərbaycanın qurucusu hesab edirlərsə, deməli bu müasir quruculuğa səbəb olmuş sələflərdən yada salınmalıdır və bilmək lazımdır ki, 91-ci ildə Azərbaycan dövlət müstəqilliyinin bərpası zamanı bizim müstəqillik haqqında çox aydın və bir mənalı şəkildə yazılıb ki, 91-ci ildə bərpa olunan dövlət müstəqilliyi 18 və 20-ci illərdə qurulmuş dövlətin süqutundan sonra bərpası prosesidir və hamı da bilir ki, Azərbaycan tarixində həmin tarixin müəllifləri, o tarixə, böyük tarixə, şərəfli tarixə imza atmış kişilər Məmməd Əmin Rəsulzadə və onun komandası, onun fraksiyasının üzvləri, onun əqidə yoldaşları, çindaşları olub. Bu baxımdan mən arzu edərdim ki, 18-ci ildə Yeni Azərbaycan Partiyası üstün imkanlarından istifadə edib bu tarixi hadisəni kişiltməsinlər. Heç olmasa bu məsələ ətrafında ümumilli mövqeyə gətirib çıxaracaq addımlar atsınlar. Azərbaycan parlamentarizminin 18-20-ci illərdə uğurlarından danışsınlar. Dünyaya Azərbaycan Xalq Cümhuriyyətinin siyasi əhəmiyyətinin mahiyyətini və xüsusən müsəlman dövlətlər arasında Azərbaycanın məhz lider olması Məmməd Əmin Rəsulzadə komandasının gördüyü işlər nəticəsində dünya müsəlmanlarına siyasi baxımdan liderliyi, öncülüyü bütün dünyaya təqdim edilə bilinsin. Hətta Amerika Birləşmiş Ştatlarının xeyli sonra bir sıra böyük Avropa dövlətlərinin 2-ci Dünya müharibəsindən sonra dövlət quruculuq quruluşu barədə qadınlara səs vermə hüququ kimi mühüm məsələləri 18-20-ci illərdə müsəlman dünyasına aid olan Azərbaycan Xalq Cümhuriyyətinin qurucuları demokratik şəkildə bugünkü dilləndisi insan haqlarının qorunması ilə və Avropada bu mündəbdə olan gender bərabərliyi şəraitində bir dövlət siyasi ənənə qura biliblər və bu ənənələrin gələcəkdə də işləməsi üçün Azərbaycan Partiyası bu işdə monopoliyaya gətirib çıxacaq addımlar atmamalıdırlar. Bu tarixi fakt heç kəsin şəxsi mənfəəti üçün istifadə edilməməlidir. Bu nə ərzaq məhsuludur, nə banan ölkəyə gətirilməsidir, nə başqa ticari məsələlərdir ki, burada monopoliya iddiası olsun hakimiyyətdə. İddia ola bilər, ancaq ki, bu cür məsələlərdə monopolist mövqeyə istəyin nümayiş etdirilməsi ümumilli maraqlara ziyan vuran məsələ kimi gündəmə gələ bilər və ona görə mən arzu edərdim ki, Yeni Azərbaycan Partiyası bu ildən istifadə edərək Azərbaycan xalqının daxilində həmin məsələ ətrafında, Azərbaycan Xalq Cümhuriyyətinin hamımızın marağına cavab verən məqamlar ətrafında heç olmasa bir konsolidasiya nail ola bilsin və biz dünyaya vahid bütöv tarixə, keçmişə, ənələrə malik bir millət kimi təqdim oluna bilir. İç məsələlərdə rəqabətimiz qalsın, fikir ayrılığımız qalsın, nə düzdür, nə səhvdir bu kimi siyasi tartışmaları daxildə müzakirə edərik. Amma bu bayram bütün Azərbaycan xalqının bayramıdır, bu yubiley hamımıza məxsus olan yubileydir. Bizdən əvvəlkilərin xatirəsi, bizdən sonrakıların həyat yolunu müəyyənləşdirən bir mayaq kimi qiymətləndirilməlidir. Ona görə də bu müasirlər siyasi prosesin içində olanlar hadisənin mahiyyətinə düzgün qiymət verməyə bacarmalıdırlar. Mənim fikrimcə, Azərbaycan Xalq Cümhuriyyəti il boyu yad edilməlidir, həmişə yad edilməlidir, bu il isə xüsusən müstəsna şəkildə xüsusi qeyd edilməlidir və bu böyük hadisə həm vacibi bir daha təkrar edirəm ki, dünya dövlətlərinə çatdırılmalıdır ki, Azərbaycan xalqı necə şəxsiyyətlər yetişdirib, necə ənənələrə malikdir və bugün olan qüsurlar obyektiv deyil, Azərbaycan xalqının xasiyyəti və siyasi ənənəsi deyil, ayrıca bir qrupun Azərbaycan cəmiyyətinə sırıdığı bizə yad olan bir siyasi sistemdir. Əli bəy, bu günlərdə Müsavat Partiyasının keçmiş sədri, lideri İsaq Əmir Ənayət oldu.
Yeni Azərbaycan Partisi rəhbərliyində olan Milli Məclis deputatı Siyavuş Novruzə bildirdi ki, əgər İsaq Əmbərov tərəfindən müraciət olunarsa, onun xaricdə müalicə alınmasına baxıla bilər. Bu cür münasibətləri necə dəyərləndirirsiniz? Mən təbii ki, ilk növbədə hörmətli İsabəyə, bütün siyasi ixtilaflarımıza baxmayaraq, belə hadisədə keçmiş olsun deyirəm. Ona çoxlu şəfa arzu edirəm. İstəyirəm ki, o tezliklə ayağa qalxsın, tezliklə siyasi mübarizəyə qayıtsın. Bu il bizi üçün, prezidentliyə namizədlər üçün çox məsuliyyətli ildir. Və bu il ərzində mən ona çox bollu enerji arzu edirəm, can sağlığı arzu edirəm və istəməzdim ki, Azərbaycan siyasi həyatında öz yeri, səhv ya düz, öz çəkisi, öz mövqeyi olan Sabah kimi bir şəxs sağlamlığı ilə bağlı seçki prosesindən kənarda qalsın. Mən arzu edərdim ki, o siyasi fəaliyyətə qayıtsın, ailəsinə qayıtsın, ailəsi ilə bağlı olan, millətimizlə bağlı olan, dövlətimizlə bağlı olan arzuları siyasi mübarizədə həll olunması üçün və yaxud həyata keçməsi üçün mübarizə aparmaq iqtidarında olsun. Mən çox təəssüf eləyirəm ki, bizim bu cür hadisələrdə xoşu gəlməz insidentlər yaşanır. Mən hesab eləyirəm ki, Yeni Azərbaycan Partiyasının rəhbərliyindən kimsə İsaq Əmbərov yoluxmalı idi. Mən bilmirəm o Siyavuş bəyin açıqlamasında nə dərəcədə dəqiq ifadə olunub mətbuata sızan dialoq. Ancaq əgər o yazılan düzdürsə, o yazılan həqiqəti əks elətdirsə və Siyavuş bəy müsavat rəhbərində olan şəxslərə müraciət edərlərsə, ifadəsini işlədibsə, bu təbii ki, xoşa gələn hal deyil. Mən yenə də deyirəm, feilin şərt olmasına ona görə danışıram ki, o dialoqun hansı şəkildə təzahür etdiyi, həyata keçdiyi, ortaya çıxdığı bilinmir mənim tərəfindən. Amma mətbuatda gedib, hələlik təksibi də yoxdur. Və yaxşı olardı ki, Yeni Azərbaycan Partiyası bu məsələni şərt formasında deyil, təklif formasında irəli sürəkdir. Mən elə gəl ki, burada isə bəyən kiməsə, yaxud müsahibat rəhbərindən kiminsə Yeni Azərbaycan Partiyasına müraciət etməsi yersizdir. İnanmıram ki, heç müsahibat partiyası buna yol verəcək, nə qədər ağır şəraitdə olsalar da. Mən inanıram ki, Allah-Tala isə bəyə ayağı qaldıracaq bu xəstəliyi, bu narahatlığı adlaya biləcək. Onun bunun üçün kifayət qədər ciddi iradəsi var, gücü var. Təbii ki, Allahın da nəzəri lazımdır ki, bu işlərdə kömək ola bilsin. Mən Allahın köməyini arzu edirəm və təəssüf edirəm ki, bizim iqtidar-müxalifət münasibətlərində, hətta bu cür ağır məqamlarda belə xoşu gəlməyən, yenə də deyirəm, həqiqətindən olub-olmamağını deyə bilmərəm, ancaq təzahür etmiş formada, mətbuata yansımış formada əgər baş veribsə, bu çox pisdir. Mən hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının rəhbərliyindən kimsə xəstəxanaya da gedə bilərdi. Mən hesab edirəm ki, Prezident Əliyev telefon da aça bilərdi səbəyə, çünki rəqib olublar. 15-ci ildə artıq İlham müəllim Azərbaycana rəhbərlik eləyir, İsaq Əmbərlə də apanetliyi eləyib, 13-cü seçkilərində ciddi rəqib olub onun üçün. Və bu məsələdə telefon açıb bir keçmiş olsun demək, bu ancaq ölkəyə və siyasi münasibətlərə toxtarlığı gətirər, suç iləyər və bu düşmənçiliyə son qoyar. Mən istəməzdim ki, Azərbaycanın siyasi aparıcı adamları düşmən olsun. Ən azı biz Türkiyədən öyrənməliyik. Türkiyədə bu bir ənənədir. Siyasi münasibətlərinin nə səviyyədə olmasından asılı olmayaraq, siyasi leksikonda bir-birinə qarşı hansı ifadələri işlətməsindən asılı olmayaraq, ağır günlərdə də, şad günlərdə də siyasi bamondun nümayəndələri bir-birinə ya keçmiş olsun, ya mübarək ifadələrini işlədirlər. Bir-birinin ayağına gedməyə, özlərini əskiliyi bilmirlər. Bu, ancaq siyasi mədəniyyətin və nəzakətin göstəricisidir. Arzu edərdim ki, bu nəzakət Azərbaycan siyasiləri arasında bərqərar olsun. Bunun üçün təbii ki, hakimiyyətin də addım atması lazım deyil. Ancaq kimliyindən asılı olmayaraq, düşərgəsindən asılı olmayaraq hər bir şəxs özü bu hadisələrə başlanğıc verməyi bacarmalıdır. Məsəl üçün, bu günlərə əgər Türkiyədə
ümmətçilərlə millətçilər birləşib bir namizədi müdafiə eləyirlərsə, mən dediyimi bir daha təkrarladım ki, milli məsələlərdə o şey ki, xalqa və millətə, dövlətə lazımdır, orada güzəşt eləmək, bacarmaq ancaq böyüklük və güc əlamətidir. Və burada da böyük olmaq, güc olmaq ancaq güclərə nəsib olan şeydir. Bu şeylərdə heç cür cılızlıq eləmək olmaz, zəifliyi nümayiş etdirmək olmaz və yaxud da ki, rəqibin zəifindən istifadə etməyə yol verməz. Bu boksda qoşaqdan aşağı zərbəyə bənzəyən bir şeydir. O da oyun qaydalarına görə, idman qaydalarına görə yol verilməz halda. Əlbə, fevral ayında Brüsseldə Azərbaycanla Avropa İttifaqı nümayəndələri arasında görüş keçiriləcək, növbəti görüş keçiriləcək və bu görüşdə strateji saziş imzalanması üçün danışıqların aparılacağı bildirilir. Sizcə bu il Azərbaycanla Avropa İttifaqı arasında sadəcə imzalanacaq mı? Biraz tərəddüd edirəm mən, çünki dünyadakı proseslər Azərbaycan hakimiyyətini ehtiyatda olmağa sövq edir. Əgər Azərbaycanın milli çıxarları nöqtəyi nəzərindən bu suala cavab verməli olsa, təbii ki, mən bir mənalı deyərəm ki, Azərbaycan bu sadəcə imzalanmalıdır. Çünki əgər yeni Azərbaycan partiyası balans siyasətindən danışırsa, əgər ölkənin inkişafından danışmağa cəhd edirsə, siyasi mədəniyyətdə, dövlət quruluşundakı ədalət prinsipidə, inkişaf etmiş iqtisadi münasibətlərdə, sosial rifahda məhz inkişaf etmiş qərb dövlətlərində başqa cür ifadə edilsə, Avropa Birliyi dövlətlərinin siyasi coğrafiyasında daha çoxdur. Əgər Ermənistan Rusiyanın bütün sahələrdə hərbi müttəfiqi olmağı ilə yanaşı bir vasallıq funksiyasında yerinə yetirirsə və onlar Avropa milləti maraqlarını və dövləti çıxarlarını nəzərə alıb Avropa Birliyi ilə bu sazişi imzalayırlarsa, Azərbaycan nədən bunu etməsin, mən o suala cavab tapa bilmirəm. Belə görünür ki, Ermənistan hakimiyyəti Azərbaycan hakimiyyətindən daha müstəqildir, düşdükləri vəziyyətə rəğmən. Çünki biz bilirik ki, Azərbaycanın avrointeqrasiyasının qarşısını alan bizim şimal qonşumuzdur. O tərəfində demək lazımdır ki, düzdür, Azərbaycan hakimiyyəti şimal qonşumuzun layihələrindən də kənarda durmağa bacarır, bunu altını cızmağa bacarmağa lazımdır. Ancaq mənim fikrimcə biz hər hansı bir özümüz üçün strateji hesab etdiyimiz qərarları qəbul edərik edən zaman ancaq öz maraqlarımızı nəzərə almalı, öz üstünlüklərimizi, gələcəkdə qazanclarımızı hesablamalı, dividendlərimizi götürməyə bacarmalı. Mən elə gəlir ki, Avropa siyasi coğrafiyasına inteqrasiya bu və yaxud digər formada, bu halda tərəfdaş kimi ancaq Azərbaycan dövləti maraqlarına fayda verə bilərdi. Mən çox təəssüf edirəm ki, Azərbaycan hakimiyyəti Nayabrda keçirilən görüşdən də lazım olanı edə bilmədi. Düzdür, bəyanatda bir sıra məqamlarla bağlı bir özlərini öymək hallarına şahid oldu. Ancaq Avropa Birliyi ilə daha sıx əməkdaşlıq məsələsində geri durulması, vaxt udulması və yaxud da ki, tərəddüdlər bizim milli maraqlara cavab verir. Mən hakimiyyəti fevral ayında gəlib belə bir fürsət yaranacaqsa, o sənədi imzalamağa çağırıram və orada Azərbaycanın öz üzərinə götürəcəyi siyasi öhdəliklər dövlət marallarımıza uyğundur. Ola bilər hakimiyyət marallarına uyğun olmasın. Amma hakimiyyətlər bacarmalıdırlar, siyasi komandalar bacarmalıdırlar ki, onların şəxsi firqə maraqları milli marallardan yüksəyə qalxmasın. Mən təəssüf edirəm və ehtiyatlanıram ki, bu halda Yeni Azərbaycan Partisi öz çıxarlarını, öz komparativ maraqlarını Azərbaycan xalqının milli marallarının üstündə tutmağa çalışır. Bu, yaxşı hal deyil, müşahidəsi. Və arzu eləyərdim ki, öz fəaliyyətlərini korrektələr etsinlər. Əlinə təşəkkür edir, suallarımıza tələbə cavab verdiniz. Buyurun, siz sağ olun. Təşəkkür edirəm. Sağ olun.